Salam, əziz və dəyərli xanımlar, yaxın əyləşin. Bugünkü videomda çox maraqlı videodur. Mənə çox suallar gəlir ki, Məryəm xanım, SPF əvəzinə nə işlədirsiniz? Qrupumdan da xanımlar yazır. Ona görə də məcbur oldum ki, bu videonu çəkim. Sizlər istər inanın, istər inanmayın. Mən 15 ildən artıqdır ki, SPF krem işlətmirəm. Yəni, gündən qoruyucu krem gedir onların adı. Mən onları işlətmirəm. Çox qorxuram onlardan. Bilirsiniz ki, mən çox kitablar oxuyuram. Gecəmi gündüzümə qatıram və onların zərərli olduğunun elmi təsdiqlərini oxumuşam və bir çox həkimlərin, professorların, bilim insanlarının təsdiqlədiyi bir şey var ki, özünüz də araşdırın, internetdə yazın, oxuyacaqsınız. Əgər oxumağı sevirsinizsə mənim kimi, orada yazırlar ki, ona görə dəri xərçəngi artıb ki, elə bu SPF kremlərindən çox istifadə etdiyiniz üçün. Düzdür, yarı faiz, haradasa bir 70% kosmetologlar, həkimlər deyir ki, ancaq və ancaq üzünüzə SPF vurmamış çölə çıxmayın. Düzdür, indi günün şalları çox pisdir, çox pis təsir göstərir. Amma ki, onu deyim sizə ki, bəziləri, bir çoxu da deyir ki, çox ziyanlıdır. Ona görə də dəri xərçəngi xəstəliyi daha çox günü-günündən artır. Yəni, bunu özünüz də çox xahiş edirəm. Mən çox sevinirəm. Bəzən özünüz də oxuyursunuz, araşdırırsınız, deyirsiniz ki, Məryəm xanım, halal olsun. Doğrudan da ziyanı varmış və mən nə deyirəmsə o qədər sevinirəm. Bax, burada o dualardan qoyuram. O duaları oxuduqca inanın mənim ürəyim açılır. Çünki o qədər sidq ürəkdən dualar eləyirsiniz. Bunlar hamısı qarşılıqlıdır, əziz izləyicilərim. Və məni sevdiyiniz üçün, mən də sizə dəyər verdiyim üçün bu videonu çəkirəm. Özüm nə eləyirəmsə, nələrdən xoşlanıramsa, nələrə pis baxıramsa, istifadə etmirəmsə, onları da sizlərlə bölüşürəm. Və hamıya artıq səs salmışam bu gözəl özümün türkə çarələrimlə, belə deyərdim. Və dediyim türkə çarələr təbii, organik məhsullarla öz sağlığınıza qovuşursunuz. Çünki hər bir şeyin tərkibində kimyəvi qatqılar var. Eyni zamanda bu SPF deyirsiniz, gündən qoruyucu krem. Baxın, onun ağ şeylərdə bir bilim insanı demişdir ki, dünyaca məşhur. Mən onun leksiyasına qulaq asmışdım. Ona bir çox həkimlər qulaq asmışdı. Bunu mən tez-tez istifadə edirəm bu sözü. Ona sual verilmişdi ki, bir cümlə ilə nə deyə bilərsiniz ki, cəmaət eşitsin və sağlığına qovuşsun. Yəni, özünü qoruya bilsin. O da demişdir ki, qara günə düşmək istəmirsinizsə, ağ şeylərdən uzaq olun. Ağ şeylər, yəni bu yediyimiz şeylərlə bərabər diş pastasıdır, kremlərdir. Bu qoruyucu krem də ağ. Nəyə görə onun tərkibində kimyəvi qatqı var? Ona görə ki, onun duru olması üçün, bərkiməməsi üçün o flakonun içində onlara kimyəvi qatqılar vururlar ki, bu da gətirir xərçəng xəstəliyinə çıxardır. Ona görə mən 15 ildən çoxdur, inanın ki, mən o vaxt heç 15 il, 20 il bundan qabaq internet zat bu qədər inkişaf etməmişdi. Mən jurnallardan, kitablardan oxuyurdum və istifadə eləmirdim. Məni tanıyanlar bilir ki, mən evdən sinkovi mazı, sink mazını üzmürəm. Belə qabda da var, maz kimi tübükdə də var. Yəni, indi bu dəfə mən beləsini almışam. Üstdən şəklini qoyacağım. Əzizlərim, bu yeganə məhsuldur ki, hətta 6 ayından uşaqlara da vura bilərsiniz. Hamilələr də vura bilər. Sink mazının tərkibində elə şeylər var ki, həm gündən qoruyur, həm iltihabın qarşısını alır, həm pirişkiləri sağaldır. Çox xeyirdir. Dərinizi gözəlləşdirir. Yəni, mən bunu evdən üzmürəm. İnanırsınızmı, qızlar? Lazerə gedən xanımlar, düzdür, mən lazerə getmirəm. Lazerə gedən xanımlar istifadə eləyə bilər. Çox gözəl təsir göstərir. Yanıqlarda, əzizlərim, dermatitdə. Siz bəzən bir şeyi vurursunuz, bir gün, 2 gün deyirsiniz, xeyir eləmədi. Bir neçə gün vurun da, 2 həftə vurun, 14 gündən qabaq təsirini göstərə bilməz axı. Yəni, yanıqlarda zadda deyirəm. Yanıqları sağaldır, dermatitə xeyir eləyir, bir çox şeylərə təsirini göstərir. Əsası isə gündən qoruyur. Yəni ki, gündən qoruma kimi də istifadə edə bilərsiniz. Mən gündən qoruyucu kimi SPF qətiyyən istifadə eləmirəm. Daha bəziləri üstəgəl 50, üstəgəl 100 SPF-lər vururlar, sevinirlər ki, gündən qorunuram. Daha bilmirlər ki, özlərinə ziyanlıq eləmiş olurlar. Ya sink mazından istifadə eləyin, əzizlərim, özünüz araşdırın. Sink mazını olarmı SPF kimi istifadə etmək? Gündən qoruyucu kimi, Solntsezashitni yazın, internetdə çıxacaq, oxuyun, görəcəksiniz ki, tərkibində elə şeylər var ki, həqiqətən də sink mazı günün qarşısını alır. Bir də kokos yağından istifadə edirəm mən. Kokos yağı, sink mazı gündən qoruyucu. Ən çox yanı sink mazı. Ucuz da bir şeydir. Bilirsiniz, mən ucuz şeylər deyirəm və siz də zaten ona görə sevirsiniz məni ki, mən çox sadə, hamının əli çatan, kasıbların da əli çatan məhsullardan danışıram ki, ala biləsiniz. O bahalı kremlərə inanmayın, almayın, özünüzə ziyanlıq eləməyin, əziz izləyicilərim. Və bir də onu deyim ki, mənim WhatsApp qruplarım var, diyet, sağlamlıq qruplarım var. Artıq hər yerə səs salmışam. O qədər sevinirəm.
sevinirəm. Çünki xanımların canını qurtarıram. Qəbz olanların dərmansız nə var ki? Çox diyetologlar qoşulursunuz, deyir qəbz ol, bir dənə menyonu atır, deyir qəbz olmuşam, deyir ki, get senanı yeməyin üstünə tök yi, acılıq otu iç, dəvə gözü iç, düfalak iç, nə bilim, magnesulfat duzu iç. Amma Məryəm xanımda bunlar hamısı qadağandır. Hətta qara kömür belə qadağandır və yeganə diyetolog Məryəm xanımdır ki, bircə dəfə 20 manat ödəyirsiniz. Bunlar o yana qalsın. Qrupa girən kimi sizə özümə aid olan üz peelingləri atıram ki, üzünüz Məryəm xanımın üzü kimi par-par parıldayacaq. Saçınız üçün peeling deyirəm, dırnaq göbələyi üçün çarə deyirəm. Hər bir şeyi həmən o anda atıram. Yəni sizi doğmam kimi sevərək özümün bütün qızıl qaydalarımı, bütün Məryəm xanımın gözəllik sirlərini həmən o anda sizlərə göndərmiş oluram. Yəni sizi doğmalarımdan seçmirəm. Elə o yüzdən də məni çox sevirlər. Buyura bilərsiniz, amma nömrəni üstdən qoya bilmirəm, TikTok icazə vermədiyi üçün səsli şəkildə deyəcəm, əzizlərim. Özünə dəyər verən xanımların ünvanı haradır? Sağlam yaşamaq istəyən, dərmansız, arıqlama çaysız, arıqlama kofesiz, arıqlama şokoladsız, bunlar qadağandır qrupumda, arıqlamaq istəyirsinizsə, elə evdə olan menyularla, əlçatan menyularla arıqlamaq istəyirsinizsə, bu nömrəyə yazırsınız. Rusiyanın WhatsApp nömrəsidir. Üstə gələk 7 901 288 26 94. 012 55 70 əlavələr etməyin, tirezat qoymayın. Necə dedim, bax eləcə də əvvələ yığıb qulaq asıb yaddaşa sala bilərsiniz. Bütün videolarımda dediyim kimi şükürlərinizi bol edin ki, şükürləriniz çox olsun ki, qrupda hamıya öyrətmişəm. Artıq o qədər bol-bol şükürlər eləyirlər. Şikayətlərinizi azaldın ki, şikayətləriniz azalsın. Sağ olun.